2020-ci il sentyabrın 27-sindən etibarən başlanan və 44 gün davam edən vətən müharibəsi dövründə erməni silahlı birləşmələri dinc sakinləri və infrastruktur obyektlərini də hədəf almışdı. Qanlı terror hadisəsi cəbhə bölgəsinə yaxın, müharibə isə bir o qədər uzaq olan Bərdədə də yaşandı, özü də 5-6 dəfə. Şəhərə indirilən raket hücumları nəticəsində dinc sakinlərin evləri dağıdıldı, infrastruktura ciddi ziyan dəydi. Məhz bugün Ermənistanın 2020-ci il 8 oktyabr tarixində Bərdədə törətdiyi terrordan 2 il ötür. Oktyabrın 8-də Bərdəyə atılan raket nəticəsində 7 nəfər yaralandı. 44 günlük müharibə ərəfəsində bildiyiniz kimi Ermənistan böyük zərbə aldı və müharibədə məğlubiyyətini hiss edən Ermənistan dövləti dinc əhalini atəşə tutmaqla Azərbaycan xalqını sarsıtmaq məqsədi güdürdü. Bu baxımdan Gəncəni, Bərdəni, Tərtəri yaşayan insanları dinc əhalini iri çaplı silahlardan, qadağan olmuş silahlardan istifadə edərək terror aktı keçirmişdi. Hətta fosfor silahlarından da istifadə olmuşdu. Beynəlxalq konvensiyalara pozaraq dinc əhalini Əhali bu cürə terror hərəkət etmək, bu cürə hərbi cinayət törətmək heç bir qaydalara uyğun deyildi. Buna baxmayaraq, Ermənistan dövləti bu cürə siyasətini davam elətdirdi. Bildiyiniz kimi, Ermənistan dövləti bir mənalı şəkildə terroru dəstəkləyən və terroru himayə edən bir dövlətdir. Bunu da zaman-zaman görmüşük. Hesab edirəm ki, bu cürə təxribatlar, bu cürə terrorlar Azərbaycan xalqını, dövlətini sarsıtmayacaq və problemlərini həll etmək üçün bütün vasitələrdən istifadə edəcək. Qeyd edək ki, 44 gün ərzində beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il tarixli Cenevrə konvensiyaları və onların əlavə protokollarını, BMT-nin Təhlükəsizlik Şurasının qərar və qətnamələrini kobud şəkildə pozan Ermənistan Silahlı Birləşmələri tərəfindən Bərdə rayonu və şəhər mərkəzinə atılan raketlər nəticəsində 29 nəfər həlak oldu, 108 nəfər yaralandı. Raket zərbələrinin təsirindən 30-dan artıq mülki infrastruktur obyektinə, dinc sakinlərə məxsus 20-dən artıq fərdi yaşayış evlərinə və 22 nəqliyyat vasitəsinə xüsusilə küllü miqdarda ziyan dəydi. Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.